görüntülər insanları dəhşətə gətirir. Avtomobilin detallarının hərəsi bir tərəfə səpələnib. Ağır yol qəzası bir nəfərin həyatına son qoyub. Yol nəqliyyat hadisəsi Sabirabad rayonunun Heydərəliyev prospektində qeyd alınıb. Qəza zamanı 2002 avtomobili toquşub. Toquşma o qədər güclü olub ki, avtomobillərdən biri zərbənin təsirindən yoldan çıxaraq yol kənarındakı İAŞ obyektinə çırpılıb. Nəticədə avtomobilin sürücüsü, 56 yaşlı Qalağayın sakini Talib Hüseynov hadisə yerindəcə dünyasını dəyişib. Digər sürücü isə ağır yaralanaraq xəstəxanaya yerləşdirilib. Daha bir ağır qəza isə gecə Bakıda baş verib. Yüksək sürət və sürücülərdən birinin məsuliyyətsizliyi ağır qəzaya səbəb olub. Avtomobilini yüksək sürətlə idarə edən Rizvan Nəsirov ötmə əməliyyatını düzgün yerinə yetirməyib və qarşı hərəkət zolağına çıxıb. Bu zaman həmin zolaqda hərəkətdə olan avtomobillə toquşub. Toquşma bununla bitməyib və Qədir Ağayevə məxsus avtomobil də onlara çırpılıb. 3 avtomobilin toquşduğu zəncirvari qəza ötən gecə Suraxanı rayonu Hövsan qəsəbəsi yolunda baş verib. Zərbənin təsirindən avtomobillərdən biri dəryə yuvarlanıb. Yüksək sürətdə hərəkətdə olan 3 avtomobilin toquşduğu ağır qəzada gördüyümüz bu avtomobil bir neçə dəfə dəryə yuvarlanıb, onun sürücüsü isə ağır bədən xəsarətləri alıb. Qəza yerinə dərhal dövlət yol polisi və təcili tibbi yardım əməkdaşları gəliblər. Xəsarət alan sürücü hadisə yerində ilkin tibbi yardım edildikdən sonra xəstəxanaya yerləşdirilib. Yol polisi faktla bağlı araşdırma aparır.